Sosial şəbəkələrdə kreditə pul verəcəyi və Şuşa şəhərinə tur təşkil edəcəyini vəd edərək insanları aldadan şəxs saxlanılıb. Məlumdur ki, azad olmuş əraziləri, xüsusən də Qarabağın incisini görmək istəyənlər çoxdur. Elə dələduzlar da insanların arzusundan bu şəkildə istifadə edirlər. İnstagramda vətəndaşlara müxtəlif şirinləşdirici vədlər verərək dələduzluq yolu ilə onları aldadan şəxs Yevlax rayon sakini Rüfət Mustafayevdir. O, kredit evi, faizə pul 2022 və digər adlarda səhifələr yaradaraq kredit verəcəyi, eləcə də Şuşa şəhərinə tur təşkil edəcəyini deyərək 120 nəfərə qarşı dələduzluq edib. Zərər çəkənlərin 30 min manata yaxın pulunu ələ keçirib. Vətəndaşlara Şuşa turuna tur təşkil edəcəyini, yaxud onlara faizə pul verəcəyini vəd edərək, onlardan müxtəlif dövlətlərdə ilkin öyrənmiş və ya da komissiyonu göndərmələrini tələb etmişdir. Şuşaya yalnız iki yolla səfər etmək mümkündür. Birincisi, Dövlət Turizm Agentliyinin əməkdaşlıq etdiyi tur şirkətləri vasitəsilə. Həftədə bir və ya iki dəfə həyata keçirilir. Bir günlük gecələmə ilə iki günlük turların qiyməti bir nəfər üçün 215 manat təşkil edir. Şuşaya səfər etmək istəyən şəxslər turizm şirkətlərinə müraciət edərək, öz şəxsiyyət vəsiqələrini təqdim edərək və ödəniş edərək bu turlardan istifadə edə bilərlər. Onlayn olmayan, daha çox fiziki olaraq satışı həyata keçirən turizm şirkətlərinə müraciət etməyi tövsiyə edirik. İşğaldan azad olunmuş ərazilərə getmək üçün portaldan icazə lazımdır. O portaldan icazə də şəxsiyyət vəsiqəsini, seriya nömrəsi və nömrəsini xüsusi icazə verilmiş şəxslər vasitəsindən daxil etmək olur. Yəni, hər adam, məsələn, Şuşaya təşkil edirəm, Ağdama aparım deyə bilməz. Şuşaya səfər etməyin digər yolu isə müntəzəm avtobus marşrutlarıdır. Marşrut xətləri üzrə biletlər yalnız və yalnız yolumuz Qarabağa.az portalı üzərindən onlayn qaydada əldə edilir. Ayna vətəndaşlara bir daha tövsiyə edir ki, sosial şəbəkələrdə Şuşa istiqamətində turlar təşkil edilməsi ilə bağlı elanları ciddi qəbul etməsinlər, öz sənədlərini elanlarda gördükləri əlaqə vasitələrinə göndərməsinlər, biletləri heç kimə əlavə vəsait ödəmədən özləri alsınlar. Daxili İşlər Nazirliyi sadalanan variantlardan başqa təkliflərə aldanmamağa, həmçinin Rüfət Mustafayev və digər bu kimi şəxslərin qanunsuz əməllərindən zərər çəkən vətəndaşları Nazirliyə müraciət etməyə çağırır. Səbinə Qurban, Xəyyam Kərimli, ARB Xəbər.